Beraberdir ilahlara o xoşbəxt bəndə bəlkə də. Sənin qarşında əyləşib sənə həmdəm olarsa, o ülvü sözünü dinlər, asılı qalar hər kəlamda. Heyran qalar görüşünə, olar qəlbinə qurban. Oyat, qoyaçsın gözlərini eşqin səhəri, qazınsın daşlaşmış qəlblərə sevdanın əsəri. Bir vaxt Pelupsiyel ilə aşardı uzağı, bir baxışın nuruyla seçərdi yolları. Lal olarsa dillər, sözlər ağızlarda buz bağlar. İnce bir ateş süzülerse qana damarlar ağlar. Paris'te bir çöhrənin selinə uyarar. Troya divarlarında dövür değişti. İndi de bəşər yenə oludan keçir. Keçmiş köhnəlir lakin yanğı yerindədir. Nadan bu dünyaya öz qəfəsindən baxır, öz cırtdan ölçüsünü kainata biçir. Halbuki bir cəsur söz əsirləri yaşar. Daş qəlbin bağrını yıldırım kimi parçalar. Tər süzülər hər yanından, bədənin titrək. Bir nəfər həqiqəti titrəmədən söyləsə, min dilsiz insan birdən danışar. Daydalus qanadı göylərə hörəndə, tək canın qurtuluşun düşünmürdü əsla. İnsana sərhəddən də o yana yol açmaq, göyü daş divardan uca görməkdir. Sanki dəniz çalxanar ruhumun içində, hey, kim bilir hər ixtilaf bir üsyan işidir. Qorxunun qapısına vurulan yumruğudur. Kütlə gülər üzünə, qoy gülsün ey kamil. Sürülər həmişə daş atar ulduzlara. Şəhər lal qalanda sən sözünü əsirgəmə. Bir şamda gecələrin, səhərin dəyişər. Çünki bəzən bir insan danışanda dürüst. Yüz ilin yuxusundan bir xalq ayıla bilir. Ölümün bir addımlığında canım titrəyər yenə. Amma ümidin çırağını
işıq axtarar. Bu qaranlıq çağlarda insan qalmaq belə taç taxmaqdan ağırdır, savaşdan çətindir. Qəhrəman odur ki, nifrətlə baxmaz. Yaransa da içində mərhəmət saxlayar. Düşmənin gözlərinə sevgi ilə baxar. Yıxılsa da ruhunu torpağa verməz. Susqun cəsədlər çoxdur yer üzünün üstə. Yaşayan o kəsdir ki, həqiqətlə yanar.